humanitar əməliyyatlar zamanı xüsusi zirehli texnika itlər, daha sonra min axtaranlar ərazidə təmizləmə işləri aparır. Bunu keçirilən brifinqdə Azərbaycan Respublikası ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin direktoru Qəzənfər Əhmədov bildirdi. Onun sözlərinə görə hazırda ərazilərin minalardan təmizlənməsi ilə bağlı tədbirlər planı hazırlanır. Hal hazırda agentlik tərəfindən ən qabaqçıl texnologiyalardan istifadə edərək bizim min axtaranlar, bizim şəxsi operativ şəxsi heyət ondan istifadə edilir. Bəli, əlbəttə ki, geniş miqyaslı əməliyyatın aparılması üçün xüsusi tədbirlər planı hazırlanır və qısa müddət ərzində təsdiq olundan sonra yeni texnikalar, böyük miqdarda xüsusi texnikalar cəlb olunacaq və qısa müddət ərzində imkanımız nə olacaq? Əlbəttə ki, biz həmin əraziləri təmizləyəcəyik və qısa müddət ərzində təhvil verəcəyik ki, orada mülki əhali qayıda bilsin, orada yaşaya bilsin. Bütün qabaqçı, düz söz qeyd eləmişsiniz, Bajena agentlikdə hal-hazırda 6 ədəd mexaniki mina təmizləmə maşını var. Onlardan 5-i Slovakiya istisalı olan Bajena xüsusi zirehli mexaniki mina təmizləmə maşınlardır. Biri isə Xorvatiya istisalı olan. Həmin maşınların çox sayda cəlb edilməsi planlaşdırılır. Bundan əlavə də bildirmək istəyirəm ki, humanitar mina təmizləmə əməliyyatları zamanı ən birinci növdə xüsusi zirehli texnika istifadə olunur. Ondan sonra xüsusi təlim keçmiş mina axtaran itlər, ondan sonra ancaq mina axtaranlar əllə təmizləmə işləri aparılır. Ondan sonra tam olaraq təmizləmə əməliyyatı başa çatdıqdan sonra agentliyin xüsusi qurumu, xarici keyfiyyət yoxlanılması həmin ərazilərdə aparılır və yenidən həmin ərazilər 100% yoxlanılır. Brifinqdə bir daha vətəndaşların nəzərinə çatdırıldı ki, işğaldan azad olunmuş ərazilərin 80%-i partlayıcı maddələr baxımından təhlükəlidir. Amma işğaldan azad olunmuş ərazilər təmizlənməyənə qədər vətəndaşları həmin ərazilərə getməməyə çağırıb. Bu ana kimi artıq dərəcədə biz xahiş edirik ki, həmin ərazilərə girməmək, polis postlarından, kənar yollardan istifadə etməmək, həmin ərazilərə bir də təkrar edin, girməmək və öz təhlükəsini qorumaq biz artıq dərəcədə xahiş edirik. Xatırladaq ki, 27 sentyabrdan indiyənə dək 727 ədəd PHS, 4330 ədəd piyada əleyhinə, 1110 ədəd tank əleyhinə mina aşkarlanıb.